Bəy söylə, yoldaş de, vətəndaş çağır. Hər yetən insana müəllim demə, bəlkə heç pedagog deyildir fağır. Müəllim olmayana müəllim demə. Həkimə həkimdir, polisə polis, nə vaxtdan müəllim olub mühəndis. Müəllim deməsən inciyə rəis, cənab deyilsən ona müəllim demə. Bilsən dil nə çəkir sənin əlindən, müəllim kəlməsi düşmür dilindən. Utan, xəcalət çək müəllimindən, ayıbdır çobana müəllim demə. Söz yersiz olanda qiymətdən düşər, mənası dəyişər, ziynətdən düşər. Müəllim özü də hörmətdən düşər. Avama, nadana.